Salam dəyərli dostlar. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlər üçün minli mətbəximizin incilərindən qatlama şirniyatını hazırlayacağam. Bunun üçün bizə lazım olan ərzaqlar: un, um, yumurta, süd, duz, maya və şəkər tozudur. Öncedən ələnmiş unumuzun içərisinə yarım çay qaşığı duz, 1 ədəd yumurta, 2 xörək qaşığı doyuyaq və maya, şəkər tozu, süd qarışımını qatı, yumşaq ələ yapışan xəmir yoğururuq. Yoğurduğumuz xəmirin üzərinə örtərək isti yerdə 1 saat dinlənməyə qoyuruq. Dinlənən xəmirimizi 7 eyni hissəyə böləcəyik və kündələyib yenidən 10-15 dəqiqə dinlənməsini gözləyəcəyik. Bu zaman lavaşları açışmaq asan olur. Mə bir-bir lavaşlarımızı açırıq. Qeyd etdim, lavaşlarımızı nə qədər nazik açsaq, qatlamamızın görünüşü bir o qədər gözəl olacaq. açdığımız lavaşı dəzgahın üzərini yağlayaraq dəzgahın üzərinə səririk və kənarlarından dartaraq bu formada açmağa çalışırıq. Və üzərini yenidən yağlayıb digər lavaşımızı səririk. Eyni qayda ilə kənarlarından tutub böyüdürük lavaşlarımızı. Bu qaydayla tam sonuncuya kimi davam edirik. Və 4 barmağı enində lent şəklində kəsirik. Kəsdiyimiz lavaşı 2 barmağımıza dolayaraq bu formada açırıq. Və gördüyünüz kimi üstünə çevirərək qatlamamıza şəkil veririk. bitən rulonları bu formada edib azı bir yarım saat dinləndirmək lazımdır. Üzərinə örtüb bir yarım saat dinləndirəcək yenidən. Dinlənən qatlamalarımızı qaynar yağın içərisinə ataraq kənarlarından gördüyünüz kimi çəngəllənlə qatlarını açırıq. Bir şey qidəlim. Yağın Yağ qızandıqdan sonra altının qazının xodunu azaltmaq lazımdır. Həzin xodda qatlamalarımızı bişiririk. Qaz əgər güclü olsa, qatlamalar üzəri qızaracaq, içərisi çiy qalacaq. Bunun üçün qazın xodu az olmalıdır. Ve gördüğünüz gibi katlamalarımız artık gül formasını alıblar. Dikkatli şekilde altını üstünü kızardık. və bir-bir yağdan çıxardırıq. Qızarmış qatlamaları bir-bir yağdan çıxardırıq. Videomuzu bəyəndinizsə, aşağıda bəyən düyməsini sıxmağınızı rica edirəm. kanalıma abunə olub mənə dəstək olmağınızı gözləyirəm. Allah həmalət olsun.